o müasir testte, 92. yılda Elçi Bey zamanında tətbiq olunan testte yok, müasir testte tapmaca deyir. Yani belə də ders oxumağa ehtiyac yoxdur, o budur vesaire. Bu da təxminən həmin o tapmacaya oxşayır ki, belədir. Biz sülh müqaviləsində maraqlı olmalı deyilik. Konkret olarak bizim A variantımız olmalıdır, B variantımız olmamalıdır. Bizim yani Azerbaycan'ın, Bakı'nın. O da dikte eləməlidir. O da təxminən köklənməlidir. Zahirən, formal olarak ve aslında mahiyet itibariyle de İlham Əliyevin 10 noyabr 2020-ci il açıklamaları ki var, üç tərəfli bəyanatdan sonra, yani kapitulyasiya vesaire vesaire, buna hesablanmalıdır. Ve biz ondan o tarafa bir iş danışıqlarda getmek de, görüşlerde iştirak eləmək bir vaxt etkisi değil, ATƏT-in Minsk grupunun 30 illik fəaliyyəti kimi. Ama yine de burada mesela biz dikte eləməliyik. Biz bütün o variantın ardınca gedək. İndi Kələntəryanın da variantı vardı, yadırdadırsa belə deyək ki, torpaqlarla bağlı, azad olunması ilə bağlı. Və yaxud Avropa variantı olsun, Amerika variantı olsun, belədir. Bizim öz variantımız olmalıdır, Bakı variantı olmalıdır. O da diktə eləməlidir. Torpaqlar bizim olduğuna görə. İndi İlham Əliyevin tez-tez danışdığı məsələ var da, İrəvanın verilməsi məsələsi. Lap yaxşı onu gündəmə gətirmək lazımdır. İrəvanın verilməsi məsələsi. İrəvan və həmin ərazilər, Zəngəzur və digər ərazilərimiz, Dərbənd və sair, Türkmençay vesaire, diye ki Gülüstan vesaire, Kürəkçay vesaire, bütün bunların hamısı müəyyən müddətə olanlardır, bölge əksəriyyəti. Bəziləri düzdür orada qondarma əbədi müqavilə də adlandırılıbdır. Buna hesablanmalıdır və bu cür düşünməliyik. Ha, o nə fikirləşəcək, nə deyəcək? Yenə dünya gücləri Azərbaycan torpaqlarının hesabına Ermənistanı bundan sonra saxlamaq və daha da genişləndirmək iddiasına düşəcəklər. Rusiya bu məsələdə birinci və maraqlı olacaq vəsait. Bütün bunların hamısı bizim üçün deyək ki, müzakirə mövzusu olmalı deyil. Bilgi olaraq məktəblərdə tədris olunmalıdır. Ali məktəblərdə tədris olunmalıdır. Elm kimi, tarix kimi tədris olunmalıdır. Diplomatik söhbətlərdə müzakirə mövzusu olmamalıdır. Bizim əlimiz daha güclü olmalıdır. Biz Dərbəndimizi tələb eləməliyik, bütövlüyümüzü tələb eləməliyik və Rus qoşunlarının, işğalçı Rus qoşunlarının illərlə, ay 195-ci il qeyd olundu ki, belədir. Bu bütövlükdə buradan silinib süpürülüb aparılmalıdır. Yox, onu sən deməzsən ki, Kələntəryan vasitəsilə saxlayacağıq, müzakirə mövzusu olacaq, bəhbəhlə danışacağıq, vaxtımız ona sərf olunacaq və gələcək, üzr istəyirəm, ona saatlar müzakirələr gedəcək, günlər müzakirələr gedəcək. Lap axırda da heç kəs ilə başlanızdan, burası sizə aid olmasın, qoy özümə aid olsun, yəni heç bir mediyada aid olmasın. Yəni əvvəldən başlayacağım bu məsələdən, müzakirələrdə iştirak edəcəm, onu deyəcəm. Axırda da əllərimizi qaldıracağıq və deyəcək ki, bu məsələ bilirsiniz, bağışlayın da, bu siyasətdir da, bu diplomatiyadır, bağışlayın da, indi də belə oldu. Belə olmaz, belə yol verilməzdir. Və biz sülh müqaviləsinin bağlanmasında bir nəfərimiz, ya indi bizim Ceyhun Səfərov, soyadını düz dedim yoxsa yox, Bayramov. Bayramov, bağış, Bayramov, Ceyhun Bayramov yaxud İlham Əliyev. Axır ki, bir nəfərimiz bu məsələdə lazım olanda söz deməlidir. Mövqe bir mənalı şəkildə dövlətin mövqeyi bu olmalıdır ki, torpaqlar azad olunmalıdır, sona qədər azad olunmalıdır və edilməlidir. Azərbaycan insanını aldatmaq doğru deyil. Bu yanlış siyasətə hamı uyub gedir. İqtidarlı, müxalifətli hamı bu siyasətin ardınca gedir. Hamı 26-sı fevralı Xocalı prospektində Xətai rayonunda qeyd edir. Ayıbdır bu. Xəyanətdir bu. Qətiyyən olmaz. Xocalı işğaldan azad olunmalıdır. Xocalı soyqırımı, Xocalı anım günü Xocalı'da keçirilməlidir. Başta bu sözü deyənlər olmalıdır irəlidə. Biz irəlidik, gedirik bu yolda. Ardınca da bütün Xocalı deyən, nalə çəkən, onu yaşayan, dərisində hiss eləyən, bütün bu soyqırımı yaşayan və düşünən adamlar da ardınca olmalıdır. Bu məsələ həll olunmalıdır. Bunun əvəzində isə, üzr istəyirəm, Xocalı soyqırımından sonra, bir gün sonra hoppana hoppana Kələntəryan gəlir bura. Bu əslində Xocalı soyqırımına da bir münasibətdir, Kremlin münasibətidir. Biz eləmişik, əcəb eləmişik, indi də proqramı belə cızırıq. Sizin üçün yol xəritəsi bundan ibarətdir. Azərbaycan hökuməti belə addımlayacaq.
daha o Cavanşir Körpüsü'nden, Azadlık Meydanı'ndan Xocalı'ya gelmeyeceği. Bundan sonra ele bu cığır olacak, bir tane cığır. Bu cığır da bizi ne Xocalı'ya, ne Xocavənd'e, ne Xankəndinə aparacak. Bu cığır bizi aparacak. Böyük, nəhəng falan, böyle obrazlı Zengezur dəhlizine. Bir yani üzül istəyirəm de, hiç olmasa bir ayıp bilək de, bilək ki bu meselelerde ne necədir. Ve ona göre de bizim bir mənalı şekilde, bak bu sadaladıklarımı da nəzərə alaraq, bizim sülh müqaviləsindən danışmaq haqqımız yoxdur. Biz hücum mövqeyini elde tutmalıyıq. Bütün meseleler bizim elimize oynayır diye, bütün meselelerde biz daha büyük təsirə gücə malikik diye ağlımızdan istifadə eləməliyik varsa. Yoxdursa indi bilmirəm, daha onda borc almaq mümkün deyil.